Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Dövlət Məşğulluq Agentliyinin Abşeron Xızı və Bakı Regional Məşğulluq Filialları tərəfindən Bakı Mühəndisliyi Universitetində əmək yarmarkası təşkil olunub. İşsiz və iş axtaran vətəndaşların məşğulluğunun təmin olunması məqsədi ilə baş tutan yarmarkada 45 dövlət müəssisəsi və özəl şirkət tərəfindən ümumilikdə 600-dən artıq vakansiya təqdim olunub. İş yerləri iqtisadi fəaliyyət növünə görə regionun əmək bazarının tələbatına uyğun müxtəlif sahələri əhatə edib. İşə götürənlər tərəfindən vakansiyalara müraciət edən şəxslərin CV-ləri qəbul olunaraq nəzərdən keçirilib. Vakansiya tələblərinə uyğun namizədlər növbəti mərhələyə dəvət olunub. Yarmarkada həmçinin işsiz və iş axtaran şəxslərə agentliyin aktiv məşğulluq tədbirləri barədə məlumat verilib. Dövlət Məşğulluq Agentliyi tərəfindən baş tutan müvafiq layihələrə müraciət etmək istəyən şəxslərin qeydiyyatı aparılıb. Elgiz Abdurrahmanlı, Nizami Rəsulov, Dünya TV.